Salam əziz dostlar və dəyərli izləyicilər. Duolingo imtahanına hazırlaşmaq istəyirsinizsə, bu üç möhtəşəm saytı mütləq şəkildə sınayın. Birinci saytda siz rahat şəkildə testlər götürə bilərsiniz, həmçinin video dərslərdən istifadə edə bilərsiniz. Çox maraqlı və ödənişsiz saytlardan biridir. Həmçində mock testlər götürmək kimi şansınız var. Yəni bunu mütləq şəkildə də sınayın. Növbəti web saytımızda isə sırf Duolingo imtahanına hazırlaşmaq üçün siz özünüzü sınaq edə bilərsiniz. Bu rəsmi Duolingo imtahanının özünün rəsmi sınaqlarından biridir. Ümid edirəm ki, həqiqətən də sizə necə deyərlər kömək edəcək, sizə yardımcı ola biləcək səhifələrdən biri olacaq. Saytlar tamamilə pulsuzdur, heç bir ödəniş tələb eləmir, amma sonuncu təqdim edəcəyim sayt ola bilər ki, müəyyən bir hissələrdə sizdən ödəniş tələb eləsə də, amma müəyyən limitli şəkildə saytdan gündəlik olaraq istifadə edib yararlana bilərsiniz. Çünki müəyyən ödəniş ödəmək istəmirsinizsə, yəni dediyim metodu sınayıb istifadə edə bilərsiniz. Çox sağ olun.